Boy, sümük yaşı böyümə nöqtələrə tamamlana qədər uzana bilər. Biz böyümə hormonunun yetərsizliyinə bağlı müalicə verdiyimiz xəstələrdə ən gecə ildə bir dəfə sümük yaşını təyin etmək üçün əl filmini çəkərək bunu təqib edirik. Bəzən sümük yaşı fərdi və konstitusional tiplərə bağlı olaraq gec bağlandığı üçün bu uşaqların boyu bəzən daha irəli yaşlara qədər də davam edə bilər. Adətən normal şərtlərdə 17 yaşda qız uşaqlarında, 18 yaşında oğlan uşaqlarında epifizlər bağlanır və böyümə dayanır. Ancaq təbii ki, individuallıq var. Bəzi uşaqlarda böyümə nöqtələri gec qapandığı üçün böyümə davam edir. Sümük yaşının davam etdiyinə nəzərən bu uşaqlarda 20-22 yaşlara qədər də boy uzana bilər. Amma adətən bu nadir haldır, hər xəstədə olmur, individuallığı nəzər almaq lazımdır. Böyümə hormon terapiyasını isə biz bəlli yaşa qədər veririk. Adətən standartlara görə 155 cm-dən yuxarı qızlarda, 165 cm-dən yuxarı oğlanlarda boya çatmışıqsa, terapiya apardığımız xəstələrdə artıq müəyyən qədər effektin əldə olunmağından söhbət gedə bilər. Amma epifizlərə bağlanmış, sümük yaşı tamamlanmış insanlara böyümə hormon terapiyasının verilməyinin akromegaliyaya bənzər böyümə hormonu artıqlığına bağlı digər metabolik xəstəliyə yol açacağını nəzərə alaraq sümük yaşı bağlanmış xəstələrimizə, uşaqlarımıza biz böyümə hormon terapiyasını vermirik. Alternativ müalicələrin burada o qədər də böyük bir rolu yoxdur. İhtiyac olduğu halda vitamin, mineral maddələrin dəstəyinə ehtiyac var. Normal doğru düzgün qidalanma rejimi, sağlam qidalanma, kalsiyumə zəngin qidalanma və erkin yatmaq müalicənin əsas alternativlərindən biridir. Böyümə hormonu verilməsi demək olar ki, boy qısalığı xəstələrdə tək və ana müalicə olaraq sayılmaqdadır. Amma sümükləşmə nöqtələri qapanmış xəstələrə böyümə hormon terapiyası verilməsi.